Rusya Xarici İşlər Nazirliyinin aparıcı erməni işçisi Sergey Marchedonov hesab edir ki, Ermənistan-Azərbaycan nizamlanması üzrə Amerika tərəfi müəyyən problemlərlə işləşəcək. Belə ki, noyabrın 20-sində Vaşinqtonda Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlikləri rəhbərlərinin görüşü planlaşdırılsa da danışıqlara bir neçə gün qalmış Bakıdan Azərbaycan tərəfinin görüşdən imtina etdiyi barədə məlumat gəldi. Müəyyən bir mail formalaşır. Məlum olduğu kimi Azərbaycan Prezidenti İlham Əliyevlə Ermənistanın baş naziri Nikol Paşinyan arasında Brüssel görüşü, Granada'da Avropa Siyasi Birliyinin sammiti çərçivəsində isə Ermənistan-Azərbaycan danışıqları baş tutdu. Deməli, bütün bu imtinaların ümumi motivi var. Oktyabrda Prezident İlham Əliyev Fransanın erməni pərəst mövqeyindən təəssüfləndi. Noyabrda isə rəsmi Bakı bəyan etdi ki, Amerika Birləşmiş Ştatlarının tərəf saxlaması yanlışdır və bu dövlətlərin vasitəçiliyi olmuş altına alır. Söhbət ondan gedir ki, dövlət katibi Anthony Blinken'in köməkçisi James O'Brien Kongresdəki son dinləmələrdə Vaşinqtonun Azərbaycana hərbi yardımını dayandırdığını, həmçinin bir sıra mühüm səfərləri ləğv etdiyini bəyan edir. Eyni zamanda Dövlət Departamentinin nümayəndəsi Amerika hakimiyyətinin bütün bu addımlarını İrəvanla başı arasında danışıqlarda irəliləyişin olmaması ilə izah edib. O'Brien onu da vurğulayıb ki, Amerika Birləşmiş Ştatları hökuməti Bakıya Ermənistana münasibətdə sərt addımların qəbul edilməzliyi barədə xəbərdarlıq edib. Vaşinqton və Paris hazırda erməni tərəfini fəalşəşmədə müdafiə edir. Qeyd edək ki, Ermənistan hakimiyyəti bu ritorikanı müsbət qarşılayır və hətta bunu Moskvadan aydın təşriflərin olmaması ilə izah edirlər. Baxmayaraq ki, bugün Ermənistanın təhlükəsizliyinə Rusiya cavab verdi. Bu cür zəmanətlərin keyfiyyətini müzakirə etmək olar. Amma Qərbin bəyanatlardan başqa real mexanizmi yoxdur. Bugün Azərbaycan qalib dövlətdir və o kənar oyunçuların şərhləri ilə məhdudlaşmaq istəmir. Azərbaycan Qərbin vasitəçiliyinə qarşı olmasa da vasitəçilərin öz tənzimləmə variantının əsas götürməsində maraqlıdır.